Burası bizim Herbaflora'nın laboratoriyalarımızdan biridir. 3 ədəd laboratoriyamız var. Biz indi hal-hazırda birindəyik. Deməli, burada hansı proseslər gedir? Burada dərman bitkilərinin rütubətliyi, tozluğu, çirklənmə dərəcələri, içindəki göbələk varsa o göbələklər, sonra bitkinin tərkibində efirli birləşmələrin faizi nə qədərdir, bir o qədər bu alınır, bitkinin içərisində təsir edici maddələr nə qədərdir, bunları biz burada bilə bilirik. Məsələn, soruşa bilərsiniz ki, təsir edici maddələri necə bilə bilərsiniz? Məsəl üçün, indi hər bir insan üçün maraqlıdır, bunu öyrənmək istəyir. Mən elementar, məsələn, bir dənəsinin burada bitkinin içərisində təsir edici maddələrin, yəni bitkinin zənginliyinin dərəcəsini göstərmək üçün bir dənə, məsələn, burada qarazira toxumundan alınmış spektrofotometrləri göstərəcəm. Bu nə deməkdir? Tutalım, biz gedirik harasa, görürük ki, gözümüzün qabağında qarazira yağı sıxılır və buradan yağ çıxır və biz bunu 100% təmiz bilirik, görürük ki, gözümüzün qabağında sıxıldı, alırıq. Amma düşünmürük ki, bu qarazirənin toxumu hardan gəlib? Toxum var ki, keyfiyyətli toxum olur, yaxşı yağ verir. Toxum var ki, keyfiyyətsiz toxum olur, yaxşı yağ vermir. Və bir insan da deyir ki, mən bunu içdim, acılı olmadı, dadı hiss eləmədim. O birisi də özünü öldürür ki, vallahi təmiz yağdır, bu mənlik deyil, gözü qabağında çəkmişəm. Yəni ki, əsas məsələ toxumun keyfiyyətindən asılıdır. Ona görə bax, laboratoriya lazımdır ki, laboratoriya şəraitində biz bunları bilək. Bax, məsələn, bu qarazirənin yağının spektrofotometri, bu spektrofotometri aparatı ilə hazırlamışıq, almışıq ki, yağın tərkibində təsir edici maddələr nə qədərdir? İndi mən bunları bir-bir düzüm bura və bunları bir-bir sizə göstərdim ki, inşallah bu qarazirə yağının hansı yaxşıdır, hansı pisdir. Deməli, bax görürsünüzmü? Bax, məsələn, bax bu. Bu qarazirə yağı, buraya yazmışıq, qarazirə yağı Suriya. Görürsünüzmü? Bax, bu təsir edici maddələrin miqdarını burada göstərir, nə azdır? Çox azdır. Deməli, bu keyfiyyətli yağ deyil. Bu, Səudiyyə Ərəbistanından gəlmə yağdan çıxılmış, toxumdan çıxmış yağdır və bu spektrofotometr analizi Suriyankindən keyfiyyətlidir. Bunu göstərdi ki, çox keyfiyyətlidir. Suriyankindən dəfələrlə keyfiyyətlidir. Yəni, bax, ölçü miqdarına görəm götürəndə bu Suriyankindən keyfiyyətlidir. Sonra Həbəş qarazirə yağı, bax, bu həlindəki Həbəş qarazirə yağıdır. Həbəş qarazirə yağı ilə deyərdim ki, Suriyanın qarazirə yağı demək olar üst-üstə eyni şeydir, amma bir balacana, Həbəş qarazirə yağı bir balacana üstündür. Çünki burada təsir edici maddələr daha yuxarı çıxıb və daha da çox sıxlıq var. Ona görəm, biraz üstün sayılır. Sonra, bax, bu Hindistandan gəlmə toxumdan alınmış yağdır. Bax, Hindistandan gəlmə toxumdan alınmış yağ, görürsünüzmü, yan-yana qoyanda Suriyadan gəlmiş toxumdan keyfiyyətlidir. Amma qoyanda Səudiyyə Ərəbistanından gəlmiş toxumla müqayisə edəndə görürük ki, Səudiyyə Ərəbistanından zəifdir. Amma ən keyfiyyətlisi isə yenə də Həbəş qarazirə yağıdır. Sonra əlimizdə başqa nələr var? Bu da Həbəş qarazirə yağıdır, bu da çox keyfiyyətli yağıdır, buradan görsənir. Və bu da Həbəş nömrə bir başqa firmadan alınmış qarazirə yağıdır. Yəni, ümumiyyətlə, bax, laborator şəraitlərdə biz hər bir yağın həmin bitkiyə məxsus olub-olmamasını bilə bilirik. Sonra, burada biz nə edirik? Burada biz hər arısılarımız var, arısıların hamısı və yaxud da vətəndaşlarımız bal alır. Biz burada balın tərkibini, 100% tam tərkibini bilə bilirik ki, bu bal təmiz baldır və saxta baldır. Balın tərkibindəki olan çiçək tozunun, güləmin hətta miqdarını da bilə bilirik. Hətta daha dərinə gedəndə balın, arının xəstəliklərini də, xəstəlik törədici həşəratların da və yaxud da ki, mikrobları da biz bal müayinə eləyəndə də burada tapa bilirik ki, bu arısının arıxanasında xəstəlik var, yoxsa yoxdur. Və onu da xatırladım ki, bütün insanlarımız bal alarkən nümunələrini Herbaflora firmasının fitoklublarına verib, balın tərkibinin saxta və yaxud da ki, şəkər qarışığı var, yoxdur, arıya pesox veriblər, verməyiblər. Bunların hamısını bilmək istəyirsə, yenə də biz onları müayinə eləyib, o nəticələri onlara verə bilirik.